Değerli izleyiciler, hoş gördük her birinizi. Kanalımın tüm efirinde Şamu Emendi, konuğum ise tıp bölümleri doktoru Profesör Adil Qeybulladır. Adil müəllimlə son günlər dünyada və ölkəmizdə koronavirus infeksiyasının yoxuma sayının artmasının səbəblərini pandemiyanın ölkə səhiyyəsinə vurduğu zərəri müzakirə edəcəyik. Adil müəllim, hoş gördük sizi. Hoş gördük. Adil müəllim, artıq son günlər yoxuma sayı kəskin artıb. Dünən təbibin açıqlamasına görə 4000-in üzərindədir. Yoxumanın kəskin artmasının səbəbləri nədir? Hansı qaydalara düzgün əməl olunmur? Əvvəla bütün dünyada epidemioloji vəziyyətin pisləşməsi qeyd edilir və virus mutasiya etməkdə davam edir. Bilirsiniz ki, indi Delta ştam geniş yayılıb, Hindistanda başlanıb götürən Hindistan ştamda adlanır. Və onunla yanaşı əvvəlki dalğalarda Alfa, Beta, Gamma ştamlar, yəni Britaniya, Cənubi Afrika və Braziliya ştamları. İndi isə Delta ştam geniş vüsət alıb. Digər tərəfdən artıq Yota ştamı olması ilə bağlı məlumatlar var, Lambda ştamı olmasından bağlı və mutasiya prosesləri davam edir. Çünki RNT daşıyıcı virusları mutasiya etmək qabiliyyətlər, ucumda qrip virusu, koronavirus vs. Bu mutasiya prosesi zamanı, yəni virusun şanlı zülalında, iç zülalında hansısa bir komponentdə bir dəyişiklik gedir və virusun xasiyyəsi müəyyən qədər dəyişir. Və bəzən o daha kontagios, yəni yoluxucu xasiyyətlər, bəzən zəif deyil. Və bütün bunlar da müxtəlif kliniki mənzərə göstərir. Azərbaycanda bir müddət epidemioloji vəziyyətin pisləşməsi üçün geniş şərait yarandı. Yəni, insanlar sanki bu qadağalar götürüləndən sonra koronavirus mənzərəsini unutdular, pandemiya ignor edədilər. Toylar bilirsiniz ki, o deyilən formatda deyil. Kifayətlə geniş tərkibdə Azərbaycanda toylar oldu, bunların bəziləri deməli, cəza aldı, bəziləri ilə müxtəlif himayə ilə bu toylar baş verdi, yetişməsiz deyil bu. Hətta məlumatlar var ki, 1500 nəfəri toylar da olub. Bu ilə yanaşı da Azərbaycanda çox böyük bir yaşı obyektləri şəbəkəsi var, restoran və kafe ilə. Bunlar saat 6-dan 12-yə bilə qədər fəaliyyət göstərir. Çox böyük bir şəbəkədir. Və hər gün orada bəlkə də minlərlə insan deməli, oturur, əylənir, nə bilim, yemək yer və s. Bunun özü də böyük bir yoluxma potensialdır və nəzərə alınırlar. Bəs sözü istəyirəm, deyirsiniz ki, kafe, restoranlar işləyi, toylar çox tərkibli sayda keçirilir. Bunlara əməl olunmasa da həyat davam edilmir. Yaxşı, insanların sosial durumu da, məsələ, işsizlik, kafe, restoranlar işləməsə işsizlik yaranır, toylar olmasa yenə fondumuza ciddi zərbə vurulur. Bunu necə olmaq şərtindən əməl olunmalıdır? Birincisi, biz yaxşı operativ qərargah tərəfindən bir format hazırlamışıq. Toylar 150 nəfəri civarda olunmalıdır. Hələ mən deyirəm ki, o da çoxdur. Olmazdı ki, bu toyların bir 100-150 nəfər maksimum civarında aparılsın. Açıq havada aparıla bilərdi, şadır ilərin həyətində aparıla bilərdi. Axı 1500 nəfəri toy etmək indiki dövrdə bu necə deyək, nəsil davam etdirmək demək. Bu nəsilə nə dəxil olur? 1500 nəfəri toy edən kimdir? Bir balaca sayı keçən kimi hansısa toyların hər gün cəmlənməsini şahid edir. Bu cür toylar olub, insanlar maksimum cəhd ediblər bu rəqəm aşmağa. Və deyim ki, bəlkə də o rəqəmə riayət edən heç bəlkə də toy olmayıb. Yəni 150 nəfəri toy olmayıb, əksəriyyəti çox olur. Əksəriyyəti çox olur, bəli. Və sonda bu gündə toyların cəmələnməsində bağlı məlumatlar yayılır. Bu nədir? Bu orqanlarını verəsiniz. Mən o sualı cavab verə bilmərəm. Mən kifayət qədər məlumat almışam. Yəni bizim bütün o barədə yazılıb, deyilib, insanlar arasında bu söhbətlər gedir və bu söhbətlərin də əsası var. İkinci tərəfdən, gedin restoranlara, gedin Bakı şəhərində, gecə vaxtı restoranlara, görün o sıxlıqda insanlar heç bir məsafə, heç bir karantin qaydası gözləmədən orada əylənirlər. Yəni, bu böyük bir yoluxma potensialı deyilmi? Yaxşı olmazmı ki, məsələn, bunu açıq havada, havanın yaxşı olan vaxtı keçirlər, yəni nəyin qədər məhdudiyyətləri olar, yəni karantin dövründə biz yaşayırıq, yəni bunu ignor eləmək olmaz, axı söhbət bundan gedir. Biz demirik ki, toylar davam etməməlidir və yaxud da restorana gedilməməlidir, insanlar bütün gün evdə oturmalıdır.
insanların yanaşmağı təəssüflər olsun ki, çox sərtdir və təsəvvürləri yanlışdır. Mən sosial şəbəkələrdəki əhval-ruhiyyədən görürəm ki, xeyli gerizəkalı insanlar var, xeyli. Bu məsələyə ümumiyyətlə ignor eləməyə çalışan, güya bu hansısa, hələ indiyə qədər bu virusun olmamanın haqqını nağıllar uyduran. Bəli, ümumiyyətlə insanlarda bu şiştamlarla bağlı da düşünürlər. Bu adamlar cəzalanmalıdır. Bunlar əslində bu pandemiyanın barışına ciddi bir zərbə vururlar. Və ruhən zəif adamlar, nə bilim, müxtəlif, yəni bu məsələyə dərin düşünə bilməyənlər, bunların əsri olar, bu cür şairlərin buyruğunda sürünürlər sonra. Məsələn, həkimlər məlumat verirlər, sosial şəbəkələ altından söyüş, təhqir və s. yazılar. Sanki həkimlər bunlar deməli, rahat olun, bu boş şeydir, bunu siyanistlər hazırlayıb, mənası ki, siz dincəlin, yatın elə və s. Bu, axı bu məsuliyyətsiz belə münasibət olunur. O, həm də təbliğat işin yetərincə olmamasından qaynaqlanır. Biz bu məsələləri yetərincə təşkil edə bilmədik, təəssüflər olsun ki. Niyə təşkil edə bilmirik, kimdir günahkar? Təbii ki, bu dövlətin bunu yaratdığı qurumlar, hansılar ki, buna məsuldurlar. Hər halda bu işə məsul qurumlar olar. Operativ qərargah var, ona müvafiq strukturlar var, bunlar bu işə məsuldurlar. Adım mənim, son vaxtda ölkədə vaksinlaşma prosesinin sürətlə getməsinə baxmayaraq, yoluxma isə kəskin artır. Bildiyiniz kimi 4000 keçib artıq. Yəni, maraqlıdır ki, keçən il vaksin vurulmurdu, yoluxma kəskin artan vaxtı qapadılma oldu, çox aşağı düşdü demək olar, yoluxmanın faizi tam azaldı demək olar. Bəs bu vaksin vurulduğu halda bu qədər yoluxmanın artmasının nədən asıldı, niyə artır? COVID-19 xəstəliyini törədən SARS-2 virusunun müxtəlif ştamlarının göstərdiyi performans, göstərdiyi epidemioloji durum fərqlidir və Delta ştamının göstərdiyi epidemioloji vəziyyət də fərqlidir. Yəni, hər halda bu epidemioloji vəziyyət daha ciddi hesab edilir. Çünki artıq gənclər arasında xeyli xəstələnənlər var, məlumatlar var ki, gənclər arasında da reanimasiyada, intubasiyada olanlar var. Bütün bunlar xeyli narahatçılıq doğurur. Əvvəllər gənclər arasında bu subklinik keçirdi xəstəlik, yəni əlamətsiz. Körpələr, uşaqlar demək olar xəstələnmirdi. Amma indi tamamilə başqa mənzərəmiz görür. Ona görə də bu artımın bu cür olması təbiidir. İkinci tərəfdən vaksin təbii ki, onun bütün ştamlara eyni cür aktivlik göstərə bilmir. Vaksin olanlar da xəstələr. Əvvələ vaksin dərhal olunan kimi immunitet yaranmır. Vaksin olunan 42 gün sonra immunitet formalaşır. Və immunitet formalaşan şəxslər arasında da xəstələnənlər var, yetərincə var. Tüm bunlar göstərir ki, təkcə vaksinə biz güvənib belə karantinə... Yaşı üzr istəyirəm, sözünüzü kəsməyə məcburam. İmmunitet formalaşırsa, niyə sonradan bu yeni təkrar yoluxma halı başlayır? Vaksin vurulduqdan 4 gün sonra immunitet formalaşır, amma immunitet damı da formalaşır. Vaksinlərin aktivliyi deyirlər, bəziləri 80% üzərindədir, bəziləri deyirlər, 50% üzərindədir. Hər halda belə görünür ki, bəzi vaksinlərin aktivliyi hər halda yüksəkdir. Yəni, belə anlaşılır ki, sözlərinizdən vaksinlərə də etibarsız yanaşmaq olar, çox keyfiyyətli deyirlər. Bu ENT viruslarının qalışan vaksinlər bu cür davranış göstərilir. Bax, məsələn, qrip virusunun 2000 ştamı var. Hər il yeni bir vaksin peyda olur ştama qarşı. Amma qrip mövcuddur və hər ildə peyda olur. Ona görə də vaksin kollektiv immuniteti yaratmaqda, xəstələndiyi təqdirdə immun sistemi biraz fəal saxlamaqda çox vacibdir və ölənlərin, vaksin olanlar arasında ölənlərin sayının xeyli az olması göstərir ki, vaksin olunmaq vacibdir. Amma vaksin olanların xəstələnməsi də vaksinə qarşı bir etinasız yaradır ki, bəs bu halda biz vaksin niyə vurduraq? Etinasız yanaşma əsas yoxdur. Koronavirusa yoluxub tam silahsız qalmaq deməkdir. Yəni, əgər birdən-birə immun virus bədənə daxil olub sürətlə yaylandı, immun sistem onun öhdəsinə gələ bilmir. Amma vaksin olunan şəxslərdə immun sistem bir hazır vəziyyətdə olur və bu cür xəstələrdə müşahidə olunan olduğu üçün bunlarda ağırlaşmalar, ölüm halları çox az olur.
Adımən, insanlar təbibin açıqladığı günlük statistik məlumatlardan narazılıq edirlər. Belə ki, hər kəsə maraqlıdır ki, gün ərzində yoluxan vətəndaşlardan neçə nəfəri 2 doz, neçə nəfəri 1 doz olan vətəndaşımız təkrar infeksiyaya yoluxub. Yaxud da gün ərzində həyatını itirən vətəndaşlarımızdan neçəsinə vaksin vurulmuşdur. Bu statistikanı təbib niyə açıqlamır? Bunu nə ilə əlaqədar edir? Niyə açıqlanır? İnsan belə desək, bu insanların bu cür yəni yanaşmaları və etirazı tam əsassızdır. Niyə? Biz heç bir karantin qaydası gözləmədən, bayaq dediyim məsələlər, sadaladığım məsələlər, sosial şəbəkədəki əhval qoyub, bugünkü vəziyyətin əsasına dayanır. Niyə görə? İnsanlı olmaq, həkimlər yenə qulaq asmaq əvəzinə biz hansısa geri zəkalıların sosial şəbəkələrdə altına gəlin, yazılanların buraxdığı şairlərin əsrinə çevrilmiş insanların taleyini də düşünməliyik. Həmin insanlar olan qurbanları sayılır. Və bu gündə, bəli, ölüm sayı yüksəkdir. Bunu biz əvvəlcə proqnozlaşdırırdıq, demişdik. Amma deyildik ki, reaksiyalar çox negativ olurdu və bu reaksiyaları körükləyən xüsus adamlar var. Bunlar xüsus xidmət orqanlarının işçiləri, bu təriqət zombiləri, müxtəlif trollar, nə bilim, məqsədli adamlar, özdə hərəsi görürsən kişi, qadın adı ilə, nə bilim, müxtəlif öz adları ilə çıxış edəmlər, sosial şəbəkələrdə. Və sosial şəbəkələrdə bugün çox böyük insan kütləsi oturub, çünki pandemiyada çox yerə getmirlər, evdə oturanlar çoxdur və bunlar da bu cür informasiyaların əslində çevirlər. Müxtəlif yalandan məlumatlar yayılır və pandemiya başlananda hələ 42 ölkədə bu yayılanda biz bu pandemiya adlandırmışdıq və Dünya Səhiyyə Təşkilatı pandemiya adlandırmaqdan çəkinirdi. Və o vaxtı da əsas məsələlərdən biri odur ki, bu işin, pandemiyayla mübarizə işinin qarşısını almaq üçün əsas məsələ dezinformasiyadır, yəni infodemiyadır. Dezinformasiya mübarizə işinə çox ciddi zərbə vurur. Dezinformasiya yayanlar əslində bu pandemiyayla mübarizə işinə bir xəyanət edirlər. Əslində bu cinayət səviyyəsində bir işdir. Ona görə də hesab edirəm ki, bu məsələlər də əslində təqib olunsa daha yaxşı olar ki, bu hansısa bir informasiya yayan adam gəlsin cavab versin görür, bu niyə görə bu informasiya yayan, nə də onun əsası? Həkim hər halda hansısa bir şey deyilsə, bu məlumatlıdır, tibbi bilən bir şəxsdir və məlumat verir. Bəzi o geri zəkalı adamlar var ki, yazınlar virusologlar danışmalı. Bu pandemiyanın virusoloq cəni təxri var. Bu infeksiyadır, yayılıb, epidemioloji vəziyyətdən söhbət gedir. Biz sadəcə olaraq burada 3 əsas faktor, təmasların məhdudlaşdırılması, mümkün qədər yəni bu əsas insandan insana bu yoluxur, dezinfeksiya, yəni əllərin, ətraf mühitin və s. dezinfeksiya məsələsi və bir də ki, mümkün qədər maska taxmaq, maskanı da düzgün taxmaq, burun açar, ağızda maska yox. Avtobusda gedən avtobuslara baxırsan, çox adam burun açar, ağızda maska, biri qolunda maska. Belə pandemi yanaşmayla bu cür epidemioloji vəziyyət olacaq. Biz bu əvvəlcədən proqnozlaşdırmışdıq, demişdik. Sadəcə olaraq təəssüf doğuran odur ki, bu prosesdən biz xeyli dəyərli insanları ciddi etdik və itirməkdə də davam edirik. Düzdür, dünyasını itirən hər bir Azərbaycan vətəndaşına həyatı qiymətlidir. Yəni, biz insanların da göz seçilməliyik. Amma ictimai figurlar və cəmiyyət üçün yüksək faydalılığa misallı şəxslər var. Bunların ikisi daha da insanlara biz təəssüf edir. Bugünkü vəziyyətdə statistik vəziyyət çox azmazaqlıdır. Qeyd etdiyim kimi 4000-i keçib. Bu vəziyyətdə ictimaiyyətin üzərinə düşən nədir? Bu işi üzərinə götürən müvafiq qurumların üzərinə düşən nədir? Ümumiyyətlə, bu vəziyyətdən necə çıxmağı tövsiyə edirsiniz? Hesab edirəm ki, başdan bu işdə ən böyük negativ istiqamət maariflənmənin zəif olması. Onu göstərmək olar. Televiziya ekranlarına bütün günü insanlara məlumatlar verilməli, buyurun bağlı. Amma vaksinasiyanın əmri nədir? Vaksinasiya nədir? Buna niyə görə etmək lazımdır? Necə qorunmaq lazımdır? Özünüzü necə qorunmalısınız? Nə bilim, müxtəlif yerlərdə təmaslardan necə çəkinməlisiniz? Qapalı mühitdə müəyyən karantin davranışlarının gözlənilməsi nə əhəmiyyəti var? Bunlar insanların tez-tez yadına salmaq lazımdır.
ki informasiya, səmimi və düzgün informasiya olmayan yerdə, onun yerində həmişə şairlər tutur. Şairlər də ümumişə çox ciddi zərbə olur. Sizcə bu gelişlər qapadılmaya gedilməsi gözlənləndir, yoxsa? Əgər epidemioloji vəziyyət istəşdir, yəqin ki, karantin qaydaları sərtləşə bilər, yavaş-yavaş müəyyən məhdudiyyətlər artabilir. Adım əm, bildiyiniz kimi pandemiya dünya iqtisadiyyatına, səhiyyəsinə ciddi ziyan vurdu. O cümlədən də Azərbaycan iqtisadiyyatına, səhiyyəsinə. Bu ötən müddət ərzində təxminən 2 ildir bu pandemiya yayılıbdır. Bu müddətdə Azərbaycan səhiyyəsinə ayrılan büdcədən nə qədər bu vəsait bunun üçün xərclənib? Pandemiyanın bəzi işi dövlət işidir, dövlət proqramıdır və bunun səhiyyə nazirinin büdcəsinə dəxli yoxdur. Onun üçün dövlət xüsusi fond ayırıb və mənim məlumatıma görə 3 milyarddan artıq vəsait artıq pandemiyanın bəzi işinə sərf olur. Mən dəqiq rəqəm deyə bilmərəm, amma birbaşa büdcədən ayrılmış vəsaitdir. Yəni, səhiyyənin büdcəsinin adiyyəti yoxdur. Yox, səhiyyənin büdcəsi ondan azdır qatda. Fadım əm, bugün bir məsələyə diqqət yetirməyinizi istərdim. Bilirik ki, yanvar ayından işçilərin maaşından icbari tibbi siğortaya görə maaş tutulur. Aprel ayından da Respublika üzrə bu tam şəkildə tətbiq olunur. Ancaq hansı xəstəxanaya gedirsən, poliklinikadan göndəriş alıb gedirsən, səni birindən o birinə, o birindən də digərinə yönəldirlər. Yəni, ötür-ötürlə yola verirlər. Bəzən hansısa xəstəxanaya da gedirsəm, ümumiyyətlə deyir ki, bizim xəstəxana hələ keçməyibdir. Hansı ki, o daxildir xidmətə. Deyir, yaxud da cavab verirlər ki, burada reaktiv yoxdur. Məsələ, konkret deyə bilərəm, endokrinoloji mərkəzə mən müraciət eləmişdim bir nəfər. Ailə üzvüm üçün. O da mənə dedilər ki, 800 nəfər uşaq üçün reaktiv var. Yəni, artıq sizin uşağa lazım olan analizləri vermək üçün reaktiv yoxdur. Ümumiyyətlə də cavab verildi ki, mənə bu xəstəxana hələ ki, keçmirdi bu xidmətlər üçün. Bu reaktiv deyilən şey niyə yoxdur? Ümumiyyətlə, bu icbari tibbi siğortadan bu narazılıqları niyə bu həddə gətirib çıxardırlar? İcbari tibbi siğorta işinin təşkili çox mürəkkəb bir məsələdir. Bunun üçün müxtəlif hazırlıqlar lazımdır. Siz bilirsiniz ki, xəstəxanaların hələ hamısı tam publik hüquqlu şəxsə çevrilib oturuşdur. Publik hüquqlu şəxsə çevrilmiş xəstəxanada maliyyə imkanlarının yaranması və daxili maliyyə ehtiyaclarının ödəməsi, həm vergi ödəyicisinə çevrilməsi məsələsi durur. Və təbii ki, bu xəstəxanaların təchizatı məsələsi də buna bağlıdır, maliyyə bağlıdır. Açıq etiraf eləmək lazımdır, dövlət xəstəxanalarının təchizatı yetərincə deyil. Özəl xəstəxanalar hələlik olaraq qat-qat üstünlük təşkil edir. Amma dünyanın hər yerində dövlət xəstəxanaların təchizat məsələsi yetərincə aparılır. Düzdür, özəl xəstəxanalar, özəl sektoru üstələməsə də, amma yetərincə lazım şərait orada olur. Bu şərait olmayınca, məsələn, belə məlumatlar var ki, müxtəlif xəstəxanalarda bir qrup həkim ayrılırlar, qalanlarını deyirlər, siz gedin poliklinika işləyin. Yəni, bu həkimlər bu icbari tibbi siğorta anlaşır. Yəni, bu absurd bir şeydir. Əvvəla, biz olan potensialımızı bu işə cəlb edəməliyik. Yəni, bu nə dərəcədə standart uyğun olub-olmasına asılı olmaq. İkinci, yenisi yaradanda bir köhnədən imtina edə bilər. Və biz bütün həkimləri icbari tibbi siğorta sisteminə cəlb etməliyik. Həkimlərin fix maaşı olmalı icbari tibbi siğortaya məşğul olan. Yəni, xeyli qüsurlar, biz onun üstünə dayansaq, yəni bir saat söhbət edək. Yəni, əvvəla... Əslində, dayanmalıyıq axı, cəmiyyətin sağlam olması üçün bizə ən vacib olan məqam icbari tibbi siğortanı təqdim edir. İstəyirsiniz, danışaq, yəni bu xeyli uzun bir məqam. Vətəndaşların siğorta polisi deyilən vəsiqəsində olması və onların bu siğortası, hansı xərcləri ötməsi, vətəndaşların kateqoriyaları, xəstəxanların statusları və ayrı-ayrı, xüsusilə də bu siğorta paketində konkret deyək ki, xidmətlərin açıq əhaliyyə bildirilməsi, məsələn, çox şeylərdə yazılıb,
ama reallık öyle değil. Mesela yani şahitler var, gelirler diyorlar ki yani bize bu, mesela üreye stent koyulur mu alsın, bize bu stent verilir, bu ucuzdu ama yakışısı var, pahalı vesaire. Ucuz. İnsanlar da hemşe, tabii ki bu can korkusu var ve mecbur olur, meğer artık sözleşme yer alır diyecek. Hekim, eğer izbaristin bir sigorta prosesiyle üst adekvat maaşını almayacaksa, o hekim cemiyet işlemiyor. Bu artık cemiyet maddeleşir, münasebetler maddeleşir, herkes emeğinin karşılığını almak istiyor. İcbaristin bir sigortanın esas hedefi, vatandaşların sosyal müdafiyesinin ve sağlamlığının çeşidinde dayanmak ve tabii ki tıp işçilerinde sosyal müdafiyesi temin tip işçilerinin deyirsiniz ki, sosyal müdafiyesi temin olunmayanca bu xidmət keyfiyyətli olmayacak. Evet. Bəs bunu tətbiq edəndə düşünmürdülər ki, birinci tıp işçilerinin sosyal müdafiyesini qaydaya koymak, sonra da vatandaşların sağlamlığının təmin edilməsi üçün icbari tibbi sığortaya keçmək. Bunu necə həll olunacaq? İnsanlar niyə bu vəziyyətdə qalmalı ki, hələ də sağlamlığa çıxa bilmir ki, insanlar demək olar? Təəssüflər olsun ki, bu işin təşkil etmək lazım. Bu işin təşkili də düzgün təbib. Məsələn, bugün səhiyyə nazirliyi var, təbib var. Hələ bu icbari tibbi sığortaya baxan bir qurum da var, o üst qurum, təbibdən üstü. Yaxşı, bu qədər qurumları yaratmaq, yəni onun öz sistemi etibliyini salır aşağı. İcbari tibbi sığortanın tibbi tərəfləri səhiyyə nazirliyinə həval olunmalıydı. Təşkilatı tərəfləri də sosial güvənlik qurumuna, sosial müdafiə fonduna vs. Yəni, icbari tibbi sığorta ayrılan vəsaitlər oradan ayrılmalı və yaxud da hansısa bir sığorta fondu menecer kimi bu işə baş qoşmalı. Qalan məsələlər tibbi məsələlər bununla Səhiyyə Nazirliyi məşğul. Və bütün xərcləmələrin, bu icbari tibbi sığortanın sərf edilməsi vəsaitin, vətəndaşlarla, vətəndaşın bu şeydə nə qədər fayda götürülməsi məsələsi də ilk zamanlar sırf ictimai nəzarət altında olmalı. Nə qədər cəmiyyət oturuşmuyor, nə qədər cəmiyyətdə bu məsələlər tam öz yüklü əsasını tapmıyor. Digər tərəfdən səhiyyə sistem çəkişində çalışmalı. Azərbaycan səhiyyəsində hələ sistem yaradıla bilməyib. Sistem ondan ibarətdir ki, elə bir proqram olur ki, elə bir sistem yaradılır ki, artıq hansı bölgələrdə nə əməliyyat olur, nə xəstə olur, nə problem olur, hamısı ümumi sistemə daxil olur. Bu bizdə də yoxdur. Məsələn, donor haqqında qanun layihəsi var, amma donor mənbəyi yoxdur. Transplantasiya orqan nəqli məsələsi hələ rüsət almayır. Bizdə heç o məsələn rüsət almaq üçün deyəcəyik ki, mütləq donor haqqında qanun işləməlidir, donor bank olmalıdır. Belə problemlər var. Sadalasaq bəlkə də bu xeyli zaman aparar, amma hesab eləyirəm ki, bunlar özəlliyini tapmamış. Biz icbari tibbi sığortanın yetərincə vətəndaşın xeyrinə çalışmasından danışa bilmərik. Bəs niyə o zaman vətəndaşların maaşından aylıq pul tutulur? Tutulan vəsait, yəni elə bir böyük vəsait deyil. Məsələn, xaricdə düzdə maaşlar da yüksəkdir, tutulan vəsait deyil. Burada ayrılan vəsait də çox böyükdür. Məsələn, Almaniyanın icbari tibbi sığortasına ayrılan vəsait Azərbaycan dövlət büdcəsindən bəlkə də 40-50 dəfə çox səviyyəsidir. Yəni, bu hələlik biz o səviyyəyə çatmamışıq, amma olanın maksimum istifadə eləmək. Məsələn, heç olmasa bəzi mühüm xidmətlər, doğuş, təxirə salınmaz yardım, bəzi mühüm xidmətlər də salınardı. Bunlar ilk dəfə sonradan bir metolardı. Və yəni, məsələn, planlı əməliyyatlar insan vətəndaşının dövlət arasından bölünə bilərdi. Hansısa bir variantlar tapmaq mümkün idi, amma buna gedilmədi, elan olunur ki, birbaşa və birbaşa da sonda xəstə gəlir, son obyekt olaraq xəstəxanaya və orada bu sizdən problemlər üzləşir. Vətəndaşın maaşı azdırsa, ondan tutulan icbari tibbi sığortaya lazım olan məbləğ də az tutulursa, bu vətəndaşın problemi deyil ki, bu artıq dövlətin problemidir. Biz yaxşı olaraq Türkiyə təcrübəsində öyrənə oynayalım bu işə başvuraq. Türkiyədə 2000-ci ilə qədər xidmətlər dövlətlə vətəndaş arasında bölünürdü. Bu vətəndaşlara xeyli yüngüllük idi. Sonradan dövlətin iqtisadi qüdrəti artdıqca bunu tamamilə öz üzərinə götürdü.
biz için Türkiye'nin dövlət büdcəsi təxminən 198 milyard dollar civarındadır. Rusiyanın dövlət büdcəsindən demək olar ki, eynidir. Məsələn, Türkiyə kim bir ölkə üçün pis rəqəm deyil bu. Amma bu rəqəm Avropa ölkələrlə, Almaniyanın, İngiltərələrlə, Fransanın müqayisədə xeyli azdır. Buna görə də, əlbəttə, ona baxmayaraq Türkiyənin təbabəti, mən çox yüksək səviyyədə bir təbabət hesab edirəm və bu Amerika təbabətinin bir orada formasıdır. Mən isə bilirəm ki, biz Türkiyə modelindən istifadə eləmək. Bu gələcədə inteqrasiya baxımından da eyni millət, iki dövlət, yəni bunların arasında nə qədər inteqrasiya olsa o qədər yaxşıdır bizim üçün və o baxımdan səhvləri olar. Çox sağ olun, Adım, mən təşəkkür edirəm.